günün xəbərləri. Qanunvericilikdə GHT-lərlə bağlı məhdudiyyətlər var. Kür qaçqınları hökumət qurumlarına qarşı iddia qaldırıb. Dövlət qeydiyyatından keçməyən qeyri-hökumət təşkilatları çərşənbə günü Kaspian Palace-da GHT üzrə qanunvericiliyin əsas problemləri və tövsiyələr adlı dəyirmi masa keçirib. Hüquqşünas Ələsgər Məmmədli məruzə edərək qanunvericilikdə vətəndaş cəmiyyətinin fəaliyyətinə problemlər yaradıldığına diqqət çəkib. Qanunvericilik GHT-lərə azad fəaliyyət yaratmaq əvəzinə onu daha da məhdudlaşdırıb. Bunlardan biri GHT-lərin başqa partiyalara maliyyə və digər yardımları edə bilməsinə qadağa qoyulmasıdır. GHT-lərin fəaliyyətində nələrə icazə verilməsinin sadalanması da fəaliyyəti məhdudlaşdırma kimi dəyərləndirilib. Qanunda GHT-lərin fəaliyyətində qadağalar əksini tapmalıdır, nəinki icazələr. Məmmədli məsələyə münasibətini belə ifadə edib. Qeydiyyata alınma məsələsinə toxunan Natiq bir sıra Avropa ölkələrində ümumiyyətlə qeydiyyat olmadığını deyib. Azərbaycanda kommersiya qurumları 3 günə qeydə alındığı halda GHT-lərin qeydiyyatının 140 iş gününə başa gəldiyi bildirilib. Xarici GHT-lərin Azərbaycanda fəaliyyətini sərbəst yox, hansısa yerli GHT ilə birgə reallaşdırması iddiası da faktiki fəaliyyəti məhdudlaşdırmalıdır. Milli mənəvi dəyərlərə hörmət, siyasi və dini təbliğatla məşğul olmamaq müddiası da hüquqilikdən uzaq adlandırılıb. GHT-lərin bağlanmasına səbəb olan 2 dəfə xəbərdarlıq edilməsi, pozuntulara yol verilməsi müddiası isə sadəcə hakimiyyətə istədiyi təşkilatı sıradan çıxara bilmək şansı verir. Qeydiyyatları qanunvericiliyə uyğun şəkildə qeydə alınmadığına görə bəzi GHT-lər Azərbaycana qarşı Avropa Məhkəməsinə müraciət ediblər, məhkəməni udublar. Ümumilikdə GHT-lərlə bağlı ziddiyyətli məqamların çoxluğuna görə monitoring aparılması, məhdudlaşdırıcı iddiaların qanunvericilikdən çıxarılması təklif edilir. Azərbaycan GHT-lərin sayına görə Avropa ölkələri bir yana, MDB-də Tacikistan istisna olmaqla qalan bütün ölkələrdən çox geridə qalır. Hazırda 1000-ə qədər GHT qeydiyyatsız fəaliyyət göstərir. 2006-cı ilə kimi Azərbaycanda GHT-lərin qeydə alınmasında artma olsa da, 2006-cı ildə azalma başlayıb və qanunvericilikdə buna ciddi maneələr yaradılıb. Bakı İqtisad Məhkəməsində hakim Tahirə Əsədovanın sədirliyi ilə Kürd aşqınlarından zərər çəkmiş bir qrup sakinin Nazirlər Kabinetinə Fövqəladə Hallar Nazirliyinə qarşı iddiası üzrə məhkəmə prosesi keçirilib. Prosesdə iddiaçı qismində sakinlərdən Lazım Ümidov, Hüseyin Ağa Hüseynov və Şahbaz Hacıyev, habelə onların nümayəndələri Oktay Gülaliyev və Nemət Heydarov iştirak ediblər. Zərər çəkənlərin hüquqlarını Kür Vətəndaş Cəmiyyəti qərargahı qoruyur. İddiaçılara hüquqi xidməti Hüquq Marifçiliyi Cəmiyyəti göstərir. Nəmət Heydarov 3-cü cavabdeh qismində Melorasiya və Su Təsərrüfatı Açıq Səhəmdar Cəmiyyətinin məhkəməyə cəlb edilməsini tələb edib. Hakim bu vəsadəti təmin edib. Cavabdehlərin nümayəndələri iştirak etmədiyi üçün proses iyulun 19-una dək təxirə salınıb. Daşqından zərər çəkənlər jurnalistlərlə söhbətdə onlara dəyən ziyanın tam ödənilmədiyini bildiriblər. Saatlı rayon Musalı kənd sakini Hafizə Şıxalıyeva deyib ki, ona veriləcək evin tikintisi yarımça qalıb. Bununla belə indiki hakimiyyət yeni tikilən evi də sökmək istəyir. İmişli və Sabirabad rayon sakinləri də problemlərinin həll edilməməsindən gileyləniblər. Kür Vətəndaş Cəmiyyəti qərargahının nümayəndəsi Oktay Gülaliyev ziyanın ödənilməməsi ilə əlaqədar məhkəmə iddiası qaldırmaq istəyənlərin artdığını deyib. Xatırladaq ki, 2010-cu ilin may-iyun aylarında Kür və Araz çaylarında geniş miqyaslı daşqınlar baş verib. Çaylarda suyun səviyyəsinin artması nəticəsində 110 min hektardan çox kənd təsərrüfatı sahəsi su altında qalıb. Daşqın 10 minlərlə insana, 4 mindən çox evə ziyan vurub.